Salam, Real İntervyu efirdədir. Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev bu həftə Şuşanı Azərbaycan mədəniyyətinin paytaxtı elan etdi və bu, əlbəttə ki, Azərbaycan mədəniyyətinin üzərinə daha böyük məsuliyyətli vəzifələr qoyur. Eyni zamanda hazırda bildiyimiz kimi Qarabağda mədəni monitorinqlər də davam etməkdədir və ümumiyyətlə, ilin başlanğıcı və ilin başlanğıcında hansı mədəni hadisələrin bizi gözləməsi barədə Azərbaycan Respublikası Mədəniyyət Nazirliyi İnformasiya və İctimai Əlaqələr Şöbəsinin müdiri Məryəm Qafarzadə ilə söhbət edəcəyik. Məryəm xanım, hər vaxtınız xeyir, xoş gəlmişsiniz. Xoş gördük. Məryəm xanım, Prezidentin Şuşa ilə bağlı elan etdiyi bu vacib bəyanat, bu açıqlama doğrudan da bir dünyaya səsləniş idi. Yəni, Şuşa Azərbaycan mədəniyyətinin paytaxtı elan olundu. Gəlin, bu barədə danışaq və ümumiyyətlə, bu konkret, bax, sizin çalışdığınız Mədəniyyət Nazirliyinin üzərinə hansı vəzifələri qoyacaq? Çox təşəkkür edirəm dəvət elədiyiniz üçün. Həqiqətən bizim üçün çox qurur verici bir haldır ki, Şuşa şəhərimiz mədəniyyətin paytaxtı elan edildi Cənab Prezidentimiz tərəfindən. Şuşa həqiqətən də Azərbaycan mədəniyyətinin özəyidir, ürəyidir, tacıdır. Və indi paytaxt elan olunması Mədəniyyət Nazirliyinin üzərinə əlavə məsuliyyət, qürur və əlavə vəzifələr əlavə edir. Mədəniyyət Nazirliyi olaraq Şuşa şəhərinin həm mədəniyyət strukturlarının, həm mədəniyyət müəssisələrinin, tarixi abidələrin, dini abidələrin və həmçinin də mədəni ruhunun Şuşaya qaytarılmasını biz əsas məqsəd kimi tutacağıq bu il ərzində və üzümüzə gələn illər ərzində. Ali Başkomandanımızın rəhbərliyi nəticəsində, müzəffər ordumuzun səyləri nəticəsində Azərbaycanın ərazi bütövlüyü bərpa olunmuşdur və Şuşa şəhərimiz artıq azaddır, Şuşa bizdədir və Şuşanın mədəni paytaxt kimi, Şuşanın mədəni mərkəz kimi dirçəlməsi çox mühüm məsələdir. Şuşa şəhəri Azərbaycanın dahi bəstəkarlarının, ədiblərin, muğam ifaçılarının vətənidir. Şuşa, Xan qızı Natəvanın, Vagifin, Üzeyir Hacıbəylinin, Bülbülün vətənidir. Şuşa, Azərbaycan muğamının, Şuşa xalçaçılıq məktəbinin, Şuşa, Şuşa ədiblərinin vətənidir və bizim məqsədimiz bu mədəni ruhumuzu dirçəldərək Şuşaya qaytarmaq olacaqdır. Şuşada həmçinin bir çox tarixi abidələrimiz, qədim kurqanlar, saraylar, qədim məqbərələr, həmçinin dahi şəxsiyyətlərimizin ev muzeyləri vardır ki, son 30 ilə yaxın müddətdə onlar dağıdılmışdır. Tarixi abidələrimizin və dini abidələrimizin toponimləri dəyişdirilmişdir, saxtalaşdırılmışdır. Bir çox abidələrimiz vandalizmə məruz qalmışdır. Və təbii ki, Mədəniyyət Nazirliyi olaraq biz bununla barışmırıq. Biz bununla əlaqədar bir çox beynəlxalq strukturlara, beynəlxalq təşkilatlara müraciət edirik və əsas məqsədimiz həmçində ondan ibarətdir ki, bu haqsızlıqları, bu həqiqətləri dünya ictimaiyyətinə çatdıraq. Bütün dünyada öz həm zəngin mədəni irsimizi təbliğ edək, həm də eyni zamanda işğal altında olan torpaqlarımız məruz qalan vandalizmə və təcavüzün reallıqlarını dünyaya çatdıraq. Şuşa ilə bağlı həmçinin də nəzərdə tutduğumuz istiqamətlərdən biri də Qarabağa aid olan, Şuşaya aid olan bizim qədim adət-ənənələrimizi, bizim mədəni ruhumuzu geridən Qarabağa və Şuşaya qaytarmaqdır. Bununla bağlı Mədəniyyət Nazirliyi bir neçə layihə start vermişdir. Onların birisi barədə məlumat vermək istəyirəm. Yeni layihəmizin adı Yurda Qayıdışdır. Bu layihəmizin əsas məqsədi Qarabağ elində yaşayan soydaşlarımızın həmin ərazidə yaşadığı müddətdə orada həyata keçirdiyi qədim adətləri, ənənələri yenidən dirçəltməkdir. Bu layihədə bizim orta yaşlı və yaşlı nümayəndələrimizin rolunu çox mühüm görürük.
Çünki əvvəllər o torpaqda yaşayan bizim soydaşlarımız o regiona aid olan xüsusi yaddaşlarında saxladığı deyimlər ola bilər, bayatılar ola bilər, xüsusi adət-ənənələr ola bilər, bəzi bayramların keçirilmə adət-ənənələri ola bilər, xüsusi o zonaya aid olan yeməklərin hazırlama qaydaları ola bilər, hansılar ki, bu adət-ənənələr bizim vətəndaşlarımızın yaddaşındadır, amma təəssüf ki, son illər boyu həmin bu adət-ənənələri həyata keçirməyiblər, amma yaddaş larında saxlayıblar və o insanlar bu ənənələri yaşadırlar və yaşadacaqlar. Mədəniyyət Nazirliyi olaraq bu layihə çərçivəsində biz ictimaiyyətə müraciət edərək dəvət edirdik ki, bizim soydaşlarımız bu xatirələri bizimlə bölüşsünlər və bu adət-ənənələrlə bağlı foto materiallar ola bilər, videolar ola bilər. Hansısa yaddaşlarında qalan söylədiyim kimi bayatılardır, şeirlərdir. Onları bizə çatdırsınlar ki və biz bu məlumatları toplayaq. Bu məlumatlar araşdırılacaqdır ekspertlərimiz tərəfindən, alimlərimiz tərəfindən və inşallah yaxın gələcəkdə bizim soydaşlarımız yenidən o torpaqlara qayıdaraq, yenidən bu mədəni ruhu, bu adət-ənənələri bərpa edərək orada yaşada bilsinlər. Məryəm xanım, biz yenə qayıdacaq təbii ki, Şuşa məsələsinə. Ümumiyyətlə, qarşıdakı bizim belə deyək, görüşlərimizdə, müsahibələrimizdə siz ilkin layihələri, belə deyək, ilkin işləri açıqladınız və əlbəttə ki, il ərzində bu məsələlər məhz prezidentin bu bəyanatına yəni gələrək həyata keçiriləcək. Və siz 30 il məsələsini xüsusi vurguladınız. Şübhəsiz ki, biz monitorinqlərdən danışmalıyıq, yəni artıq monitorinqlərə keçid almalıyıq. Ümumiyyətlə, biz mütəmadi olaraq monitorinqləri müşahidə edirdik. Yəni, əməkdaşlar tərəfindən, belə deyək, bu işə məsul olan şəxslər tərəfindən Mədəniyyət Nazirliyinin. Bəs 2021-ci ilin yanvar ayına olan vəziyyət nə yerdədir? Yəni, mədəni monitorinqlər hansı mərhələdədir hal-hazırda? Buyurun. Bəli, bu çox maraqlı bir mövzudur. Təəssüf ki, burada statistika o qədər də ürəkaçan deyil. Çünki artıq neçə aydır bu monitorinqlər başlanılıb və gördüyümüz işğaldan azad olunmuş ərazilərdə gördüyümüz reallıqlar heç də ürəkaçan deyil. Tarixi abidələrimiz, dini abidələrimizin demək olar ki, əksər çoxluğu dağıdılmışdır, təcavüzə məruz qalmışdır, vandalizmə məruz qalmışdır. Bizim dini abidələrimiz təhqir olunmuşdur. Bir çoxunun toponimləri dəyişilib, hətta bizim qədim Xristiyan Albaniyasının mədəni irsi olan, qədim irsi olan bir çox Alban kilsələrinin də tarixi falsifikasiyaya uğramışdır, onların toponimləri dəyişilmişdir və erməni irsi kimi təqdim olunurdu. Sözü gedən monitorinqlər Oktyabr ayının 29-undan artıq başlamışdır. Bildiyiniz kimi, Oktyabr ayının 29-undan Cənab Prezidentin xüsusi fərmanına əsasən işğaldan azad həmin zamanda hələ vətən müharibəsi davam edirdi, amma işğaldan azad olmuş ərazilərdə Cənab Prezidentin fərmanına əsasən xüsusi monitorinqlər yaradıldı və xüsusi komendaturaların tərkibinə Mədəniyyət Nazirliyi də daxil oldu. Noyabr ayından etibarən artıq bizim ekspertlərdən ibarət qruplarımız işğaldan azad olunmuş ərazilərə gedərək orada bizim mədəni müəssisələrimizi, tarixi dini abidələrimizin ilkin monitorinqlərini, inventarizasiyalarını həyata keçirdilər. Təbii ki, bu proses olduqca mürəkkəb prosesdir. Çünki təsəvvür edin ki, oralar minalanmış ərazilərdir. Təhlükəsizlik məsələləri yəni hələ tam bərpa edilməmişdir. Yəni bizim oralarda işlərini aparan mütəxəssislərimiz həqiqətən böyük şücaət və qəhrəmanlıq nümayiş etdirirdilər. Amma buna baxmayaraq artıq bir neçə aydır ki, bu proses davam edir. Çətin iqlim şəraitində, çətin relyef şəraitində təhlükəsizlik məsələləri də söylədiyim kimi çox önəmlidir. Buna baxmayaraq indiyə qədər 392 sizə rəqəmləri təqdim edeyim. Bugünkü günə olan son monitorinq nəticələri ondan ibarətdir ki, 200-ə qədər tarixi və dini abidələrimiz monitorinq olunmuşdur və söylədiyim kimi onların bir çoxunun tarixi saxtalaşdırılıb.
dini abidələrimiz təhqir olunub. Eyni zamanda biz həm də mədəniyyət müəssisələrimizin monitoringini keçiririk. Burada kitabxanalarımız, muzeylərimiz, məktəblərimiz, musiqi məktəblərimiz, kino və teatr binalarımız, rəsm qaleriyalarımız, hansılar ki 30 illə yaxın dövrdə o vaxta qədər fəaliyyətini göstərirdilər, amma indiki zamanda onlara baxanda, yəni məsəl üçün Ağdam şəhərində yerləşən Dövlət Dram Teatrın binasına baxanda görürük ki, həmin dram teatrın binasından təəssüf ki, yalnız divarın... Acınacaqlı bir mənzərədir o. Bəli, çox. Yalnız divarın bir hissəsi qalıb. Və yaxud da ki, Ağdamda unikal çörək muzeyi var idi. Həqiqətən regionda unikal olan bir muzeydir. Onun da vəziyyətinə baxanda həqiqətən belə ürək ağrısıyla deyirik ki, yəni dağıdılmış, yəni necə əllər gedib ki, bu cür müəssisələri bu cür dağıdıb bu vəziyyətə saldırdılar. 392 mədəniyyət müəssisəsinin 373-ü, yəni demək olar ki, əksər çoxluğu tamamilə dağıdılmış vəziyyətdədir. Mədəniyyət Nazirliyi olaraq təbii ki, biz bunlarla barışmırıq. Bütün bu materiallar toplanılır, mədəniyyət məsələlərimizlə bağlı foto, audio, video materiallar hazırlanır və bu reallıqları biz beynəlxalq ictimaiyyətə, beynəlxalq təşkilatlara və həmçinin UNESCO-ya təqdim edirik. Aha. Ki Ermənistanın həyata keçirdiyi uzun illər boyu təkcə ərazi bütövlüyümüzə deyil, həm də mədəni irsimizə qarşı həyata keçirdiyi bu vandal siyasətin nəticəsini görsünlər və buna obyektiv qiymət versinlər. Amma yeri gəlmişkən, prezident son çıxışlarında UNESCO-nu yenidən tənqid etdi və bildirdi ki, məhz bütün bu illər ərzində baş verənlərə UNESCO faktik olaraq göz yumub. Ümumiyyətlə, UNESCO ilə bağlı, bax, istərdik Mədəniyyət Nazirinin bir daha mövqeyini öyrənək, çünki bu çox vacibdir. Yəni, əgər səfər tutaq ki, baş tutarsa, burada hansı şərtlər olacaq? Bax, bu barədə bizə, tamaşaçılarımıza qısaca da olsa məlumat vermənizi xahiş edirik. Həqiqətən də təəssüflə bunu təsdiqləməliyik ki, UNESCO tərəfindən Azərbaycana qarşı son zamanlar qərəzli mövqe nümayiş olunur. Uzun illər boyu bizim torpaqlarımız işğala məruz qalmışdılar və bu torpaqların üzərində yerləşən həm insanlarımıza qarşı, həm mədəni irsə qarşı və burada təbii ki, dini abidələrini misal üçün nəzərə salsaq, burada yalnız İslama aid olan mədəni irsi götürmürük, çünki Azərbaycan tarixi çox qədim tarixdir, çox zəngin mədəniyyəti var və geniş zəngin tarixə, qədim tarixə malik olan bir ölkədir. Burada yalnız İslama qədər o İslam dövrü deyil, hətta İslamdan əvvəlki dövrlər də əhatə edir və burada təbii ki, xristiyan abidələri də var, Qafqaz Albaniyasına aid olan abidələr var, necə ki, ölkəmizin bütün ərazilərində zərdüştlülük dininə aid olan abidələrimiz var və Azərbaycan onların hər birisinə hörmətlə və həssaslıqla yanaşır. Bütün bu abidələr Azərbaycan tərəfindən qorunur, hətta Bakı şəhərinin mərkəzində erməni kilsəsi vardır ki, hansı ki, indiyə qədər yəni, onun üzərindən bir daş belə əksik olmur. Kitablar da olduğu kimi qalıb orada. Bəli. Bəli, elədir. Amma UNESCO təəssüf ki, bu reallıqlara göz yumaraq qərəzli mövqe nümayiş etdirir. Buna baxmayaraq da yenə bizim mövqeyimiz ondan ibarətdir ki, biz UNESCO-nun ekspertlərindən ibarət monitoring komissiyası, fakt araşdırıcı komissiyasını Azərbaycana dəvət edirik və onları işğaldan azad olunmuş torpaqlara dəvət edirik ki, bu reallıqları gözləri ilə görsünlər və buna beynəlxalq müstəvidə obyektiv bir qiymət versinlər. Təbii ki, bu fakt araşdırıcı missiyanın formatı, proqramı və şərtləri qabaqcadan müzakirə olunmalıdır. Bu istiqamətdə Mədəniyyət Nazirliyi və Xarici İşlər Nazirliyi çox sıx əlaqədədir və bu komissiyanın bu monitoring səfərinin formatı və şərtləri müzakirə olunub UNESCO-ya təqdim olunacaqdır ki, bizə Azərbaycana gələn və işğaldan azad olunmuş ərazilərə monitoring keçirən komissiyanın tərkibi də, yəni şəffaf, obyektiv ekspertlərdən ibarət olsun ki, əldə aldığımız məlumatlar da şəffaf və obyektiv olsun. Məryəm xanım, və prezidentin son sərəncamlarından biri ilə demək 2021-ci il Azərbaycanda Nizami Gəncəvi ili elan olundu.
Bunun çox əlbəttə ki böyük əhəmiyyəti var. Həm təbii ki Nizami Gəncəvinin Azərbaycan şairi olması və ümumiyyətlə Nizami Gəncəvi ideyalarının bəşəri dəyərlərə malik olması, yəni bu barədə çox danışmaq olar. Konkret olaraq Mədəniyyət Nazirliyinin üzərinə yenə də bir missiya düşəcək. Daha doğrusu düşüb, yəni tədbirlər, tamaşalar, konsertlər, filmlər və s. yəni mövcud şəraitdən asılı olmayaraq il ərzində bu tədbirlərin keçirilməsi nəzərdə tutulub. Var mı ilkin tədbirlər planı, yaxud bu sərəncamla bağlı, bax elə tutaq ki, ilkin tapşırıqlar var mı? Bəli, təbii ki, ilk öncə ondan başlamaq istəyirəm ki, 2021-ci ilin Cənab Prezidentimiz tərəfindən Nizami Gəncəvi ili elan olunması bu yenə də həm Mədəniyyət Nazirliyimizə, həm bütün xalqımıza təbii ki, çox qürur verici bir faktdır. Bildiyiniz kimi, 2 il bundan öncə Nəsimi ili elan olunmuşdur və bu ildə Nizami Gəncəvinin 880 illik yübileyinə həsr olunaraq bu ildə Nizami Gəncəvi ili elan edilir. Bu bir daha da ölkə tərəfindən Azərbaycanın ədəbiyyatına, Azərbaycanın zəngin mədəniyyətinə, mədəni irsinə göstərilən böyük diqqətdir və biz bundan sonsuz qürurlanırıq və çox böyük məmnuniyyətlə bu missiyanı üzərimizə götürürük və 2021-ci il ərzində və təbii ki Nizami Gəncəvinin yaradıcılığını, onun fəlsəfi düşüncələrini, onun ideyalarını tanıtmaq, yaymaq bizim hər birimizin borcudur. Yalnız bu il Nizami Gəncəvi ilidir deyə deyil, hər zaman biz ədiblərimizi, hər zaman biz dahi şəxsiyyətlərimizi, Azərbaycan mədəniyyətini bütün dünyaya tanıdan insanları, necə ki Nizami Gəncəvi təbii ki bu insanlardandır. Bəli. Bu bizim missiyamızdır və bu missiyanı biz qürurla daşıyırıq. 2021-ci ildə epidemioloji durumdan asılı olaraq, pandemiyanın şərtlərindən asılı olaraq tədbirlər planı hazırlanacaqdır və bu plan həyata keçəcəkdir. Burada ilkin olaraq Beynəlxalq Nizami Gəncəvi Mərkəzinin rolunu da vurğulamaq istəyirəm. Bilirsiniz ki, neçə ildir artıq bu mərkəz fəaliyyət göstərir. Zəruri bir mərkəzdir. Bəli, çox mühüm işlər həyata keçirilir. Nizami Gəncəvinin zaten bütün dünyada onun yaradıcılığı və həyatı tanınır. Lakin bu mərkəzin rolu həmçində ondan ibarətdir ki, Nizami Gəncəvinin yaradıcılığı beynəlxalq ekspertlər tərəfindən araşdırılır və yaradıcılıq və Nizami Gəncəvinin şeirləri, fikirləri geniş olaraq beynəlxalq aləmdə təbliğ olunur və yayılır. Bildiyiniz kimi Nizami Gəncəvi Azərbaycan ərazisində yaşayan, Azərbaycanı sevən və 12-ci əsrdə yaşamağına baxmayaraq, Gəncə şəhərində yaşamağına baxmayaraq, onun yazdığı yazılarda, fikirlərdə bəşəriyyət dəyərli fikirlər ifadə olunurdu. Nizami Gəncəvi sülhdən bəhs edirdi, tolerantlıqdan bəhs edirdi, sevgidən bəhs edirdi, gözəllikdən bəhs edirdi. Yəni, həmən zamanla indiki müasir texnoloji zamanı heç müqayisə eləmək də mümkün deyil. İndiki zamanda təbii ki, internet texnologiyaları ona imkan verir ki, istənilən vaxt, istənilən məlumata çox yəni sürətli əldə eləyə bilirik. Amma bəli, o zamanlar Nizami Gəncəvi Gəncədə yaşayaraq 7 gözəl əsərini yazmışdır və hər bir ölkənin belə deyək gözəllərini, nümayəndələrini barədə öz fikirlərini yazırdı, sülh barədə və tolerantlıq barədə yazırdı. Əlbəttə. Nizami Gəncəvinin yaradıcılığı indən sonra da çox dərin araşdırılmalıdır, təhlil olunmalıdır və bütün dünyaya mümkün qədər geniş yayılmalıdır. O tədbirlər planı ki hazırlanacaq Mədəniyyət Nazirliyi tərəfindən, yəni orada mədəniyyətin bütün sahələrini, yəni kifayət qədər əhatə edəcək maddələr olacaq. Bəli, bəli. Təbii ki, Nizami Gəncəvi ilində keçirilən tədbirlər həm təbii ki, Qarabağ mövzusuna aid olacaq, Şuşanın mədəniyyət paytaxtı olması ilə bağlı buna köklənəcəkdir. Amma eyni zamanda hər layihəmizdə, hər tədbirlərimizdə Nizami Gəncəvinin ideyalarının, prinsiplərini və dünyaya çatdırdığı bu fəlsəfəsini, təfəkkürünü biz rəhbər tutaraq onları mümkün qədər təbliğ edəcəyik.
Ümumiyyətlə, qeyd edək ki, 2021-ci il Azərbaycan mədəniyyəti üçün doğrudan da başlanğıc olsa da çox əlamətdar. Bax, belə bu sərəncamlarla yadda qaldı Prezidentin bəyanatları ilə və eyni zamanda da Anar Kərimov Mədəniyyət Naziri vəzifəsinə təyin edildi. Yəni, Azərbaycan mədəniyyətində yeni bir mərhələnin artıq başlanmışdı təbii, amma bundan sonra da daha mükəmməl, çevik və doğrudan da Azərbaycan mədəniyyəti və əncə sənətinə xidmət edəcək bir strukturun mövcud olacaq, yaranması əlbəttə ki, artıq görünməkdədir. Uğurlar arzu edirik. Təşəkkür edirik. Və təşəkkür edirik maraqlı, zəruri fikirləri, zəruri məlumatları tamaşaçılarımızla bölüşdüyünüz üçün. Çox təşəkkür edirəm, sağ olun. Qeyd edək ki, qonağımız Azərbaycan Respublikası Mədəniyyət Nazirliyinin İnformasiya və İctimaiyyətlə Əlaqələr Şöbəsinin müdiri Məryəm Qafarzadə idi. Salamat qalın.